Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Avropa Parlamentinin Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsini tələb edən qətnamə qəbul edib. Qətnamə 473 səslə qəbul edilib. Məlum olduğu kimi Avropa Parlamenti qətnamə ilə Aİ-yə üzv olan ölkələri Azərbaycana qarşı məqsədyönlü sanksiyalar tətbiq etməyə çağırıb. Bundan başqa sənəddə Azərbaycanla əməkdaşlığın yenidən qiymətləndirilməsi və Azərbaycan qazının idxalından asılılığın azaldılması çağırışı yer öz əksini tapır. Hesab edirəm, Avropa Parlamentinin Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsini tələb edən qətnamə narahatlıq doğurmamalıdır. Məsələ ondadır ki, bu qətnamə məsləhət xarakterlidir və heç bir hüquqi qüvvəyə malik deyil. İstisna deyil ki, Avropa dövlətlərinin əksəriyyəti bu qətnaməni ciddiyə almayacaq. Çünki nə Azərbaycan 15-20 il əvvəlin Azərbaycanıdır, nə də onun bugün dünya siyasi arenasındakı yeri o yerdir. Bugün Azərbaycan Avropa və dünyada günü-gündən güclənən, iqtisadi, eləcə də siyasi cəhətdən özünə xüsusiyyət yer etməyi bacaran, nüfuzunu artıran bir dövlətdir. O səbəbdən də Azərbaycanla əməkdaşlığın yenidən qiymətləndirilməsi və rəsmi Bakıdan qaz idxalından asılılığın azaldılması çağırışının icrası real görünmür. Bunun bir çox səbəbləri var. Ən böyük səbəblərindən biri Aİ-yə daxil olan dövlətlərin bir çoxu artıq Azərbaycanın yaratdığı geosiyasi reallığı qəbul edir. Mövcud vəziyyətin beynəlxalq hüquqla heç bir ziddiyyət təşkil etmədiyini yaxşı anlayır. Təbii qazan, enerjiyə olan ehtiyaclar da Avropanın bir çox ölkələrində çox ciddi hiss edilə bilər. Məhz bu amil onların qaza olan ehtiyaclarının Azərbaycan tərəfindən qarşılanması məsələsini aktuallaşdırır. Nəzərə alsaq ki, Rusiya-Ukrayna müharibəsi davam edir və Avropa ölkələri Moskvadan qaz asılılığına son vermək üçün alternativ ölkələrə üz tutub, bu amil də xüsusilə rəsmi Bakının əlini gücləndirmiş sayılır. Qarşıdan qış aylarının da gəldiyini nəzərə alsaq, Avropa ölkələri nəinki Azərbaycandan qaz idxalını dayandırmayacaq, əksinə bu sahədə əməkdaşlığı daha genişləndirmək barədə düşünə bilər. Fransanın fitvası ilə Azərbaycan əleyhinə qəbul edilən Avropa Parlamentindəki bu qətnamə isə sadəcə kağız parçasından başqa bir şey olmayacaq. Artıq təcrübəmizdə bizə qarşı belə oxşar əqətnamələr bir neçə dəfə olub. Avropa Parlamentinin bu qətnaməsi də heç bir hüquqi qüvvəyə malik deyil. Avropa dövlətlərinin əksəriyyəti bu qətnaməyə məhəl qoymadan Azərbaycanla tərəfdaşlıqlarını davam etdirəcək, bəzi sahələrdə isə genişləndirməyə çalışacaqlar. Bu qətnamənin məqsədi sadəcə erməniləri daha da qıcıqlandırıb, Azərbaycana qarşı kin-nifrət ritorikasını pik həddə çatdırmaqdır. Məhz bu amilin üzərindən Fransa və onun liderlik etdiyi təsisatlar bölgəyə daxil olub, mövcudluğunu rəsmiləşdirməyə can atır. Lakin istisna edilmir ki, zaman keçəcək APN-in bu qətnaməsi də o biri sənədlər kimi unudulacaq və Avropa ölkələri qışda donmamaq üçün Azərbaycandan daha çox qaz istəyəcəklər. Önəmli olan Qarabağ məsələsini bir dəfəlik bitirmək idi, onun da öhdəsindən gəldik, qalan məsələlər zamanla həllini tapacaq. Necə ki, artıq bu istiqamətdə çox önəmli hadisələrin şahidiyik. Ötən gün Qranadada Ermənistan Başnazirinin Azərbaycanın Qarabağ, Naxçıvanın Kərki və Qazaxın 7 kəndi də daxil 86. 6000 km² ərazisini tanıması ilə bağlı bəyannaməyə qol çəkməsi isə yaxın gələcəkdə bizi yenidən xoş xəbərlərin gözlədiyini düşünməyə əsaslar yaradır.